Bura Ağdam rayonunun işğaldan azad edilmiş Cinli kəndidir. Raqıf Orucov 1972-ci ilin iyulun 12-sində bu kənddə, bu evdə dünyaya göz açmışdı. 21 yaşına kimi burada yaşamışdı və ondan sonra ailəsi ilə birlikdə məcburi köçkün düşmüşdü. Raquf Orucov Raya və İbrahim Orucovların ilk övladı idi. Vətənpərvər idi. Elə ona görə də 1990-cı ildə Sovet qoşunlarında xidmətdən imtina edib milli orduya qoşulur. Birbaşa Qarabağa yollanır. Fərrux Dağı və Aranzəmin kəndində gedən döyüşlərdə qəhrəmanlıq göstərir və yaralanır. Buna baxmayaraq döyüşü davam etdirir. 1993-cü il iyunun 12-sində doğma kəndi Cindi mənfur qonşularımız tərəfindən işğal edilir. Raquf Orucovun anası Raya Orucova kəndləri işğal olunan zaman şəhid olmuşdu və həmin vaxtlar Raquf Orucov elə Ağdam istiqamətində müharibədə idi. Həmin vaxtları Raya xanım Çullu kənd qəbristanlığında dəfn olundu. Raquf Orucov 2016-cı il aprel döyüşlərinə qədər bu istiqamətdə kəşfiyyatçı kimi xidmətdə olan zamanda bir neçə dəfə bu qəbri gəlib ziyarət edirdi və üstünə xüsus işarələr qoyurdu. Elə bu ərazilərdə işğaldan azad edildikdən sonra ailə üzvləri rahat şəkildə gəlib qəbrin yerini tapıb ziyarət etdilər. Anasını və el obasını itirdikdən sonra Raquf qərarını qətiləşdirir. Hərb sənətini seçir. Bakı Ali Hərbi Ümumqoşun Komandirləri Məktəbinə daxil olur. 1996-cı ildə həmin məktəbi bitirən Raquf Orucov daha sonra Bakı şəhərində yerləşən hərbi hissələrin birinə təyinat alır. Amma gənc zabit ön cəhbədə olmağa üstünlük verir. Xidmətini Murovdağda kəşfiyyat bölüyünün komandiri kimi davam etdirir. Beyləqan korpusuna praktikaya gəlmişdi. Orada hələ 95-ci illərdə o vaxt eşitmişdim ki, belə bir kəşfiyyatçımız var. Mən özüm də kəşfiyyatçıydım. Biz orada qarşılaşdıq və orada biz həmkətçi olduğumuzu orada bildik. Biz orada yaxın münasibətdə olduq, bir döyüşçü kimi, bir vətənini, xalqını, millətini sevən bir kişi kimi, bir insan kimi tanıyırdım. Niyə ki, tək mən yox, bütün silahlı qüvvələrdə Raquf Orucov adı gələndə hamı bilirdi ki, kimlə danışılır. Doğulduğu Ağdamda, hərbi hissə komandiri olduğu müddətdə də ön xəttdə səngərdəki əskərləri ilə birlikdə xidmət aparırdı. 26 ilə yaxın bir müddətdə vətənin keşiyində gecə-gündüz mərdliklə dayandı. Xalqımız əsil qəhrəmanını aprel döyüşlərindən sonra yaxından tanıdı. Əfsanəvi kəşfiyyatçı xidməti illərində düşmənin içərisinə girib onların düzülüşünü lentə alıb, Ali Başkomandan Heydər Əliyevə çatdırır. Növbəti əməliyyatların birində erməni generalının oğlunu əsir gətirir Raquf Orucov. Bizə məlum olmayan qəhrəmanlıqları isə daha çoxdur. Raquf müəllim ad günlərin cəbhədə, ön xəttə keçirərdi. Təzə kənd istiqamətində bir əsgər var idi. Mənə dedi ki, bax bu vaxt idi. 12-si idi ayın. Dedi, gedək ora. Dedim, komandir, gedək. Getdi bir saat verdi ki, bunu özündə götür. Çağırdı əsgəri, dedi, mənim ad günümdür, sənin ad günündür, səni təbrik edirəm. Belə komandir, yəni, heç arada görünməmişdi. Zabitlər, ayrı bir hərbi hissədə, ayrı bir briqadalarda danışanda o komandirlər onunla nümunə götürüb, onu tətbiq eləyirdi. Nümunəvi komandir kimi yaddaşlara yazılan Raquf Orucov aprel döyüşlərində də xüsusi şücaət göstərir. Bütün şəhidlərin, o cümlədən anasının, dayısının qisasını alır. Özü isə əbədi yaşar, qəhrəman kimi köçür bu dünyadan. Onunla nəinki ailəsi, onu tanıyan hər kəs, bütün xalqımız fəxr edir. Azərbaycan ordusunda peşəkar kəşfiyyatçıların yetişməsində əvəzsiz xidmətləri olan əfsanəvi kəşfiyyatçı Murov Qartalı Raquf Orucov 50 yaşın mübarəkdir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Günel Habir qızı, ASTV Xəbər.